İşk olsun deyirəm. Dedel əsker deyirdi, ələstidən bəli deyən Sübhana baş endirir. Məhəmmədə tabi olan Qurana baş endirir. Özü birdir adı min bir vəhdahu əllâ şərik. Əhli mümin görə bilməz, pünhana baş endirir. Ölməyincə bu sevdadan çətin dönəm sanam. Həqiqətdən dərs almışam, təriqətdən söz qanam. Şah-ı Mərdan sayəsində elm içində ümmanam. Dəryaların qaydasıdır, ümmana baş endirir. Bisare aşık ələsgər olma elmana bələd. Danışanda doğru danış, sözün çıxmasın qələd. Çox qazansan, az qazansan, beş arşın ağdı xələd. Var devlətə baş indirən, əfsanə baş indirir. Ədalət qardaşımıza eşq olsun, doğrudan da Şah-ı Mərdan sayəsində dərs almış qardaşımıza. Alqışlayaq, ədalət ürəkdən alqışlayaq. Və sizlər üçün sözsüz ki, mən də bildiyiniz kimi Gədəbəyi təmsil edirəm. Gədəbəyin haqqında eşitmiş olarsınız yəqin ki. Bir baş sartel oxuyum da, yəqin ki Gədəbəyin en bilim olan baş sarteldir. Və sonra da arxasıca gözəl bir şən mahnı mənim repertuarımla qardaşımızın şərəfinə ritmik bir mahnı gələdi. Səhləri, təzə təri hardan alın? Olmuşuq lal, olmuşuq kar, süt nəğmə kiriyib tar. O nəğməkar, o bəstəkar, xan tərkar hardan alın?
Sus ayetem döndüm aha. Yaşa kardeş, yaşa. Allah'a. Deli könül sorma daha o günleri.